Kanalımıza müraciət edən Tovuz rayon sakinləri sahibkar İsmail Hüseynov və həyat yoldaşı Lətifə Hüseynova bildirirlər ki, bəzi məmurlar onların heyvandarlıq təsərrüfatını mənimsəmək istədiyi üçün ailənin iki oğlunu dələduzluq maddəsi ilə həbs etdiriblər. Ailənin iddialarına görə 4 saylı vəkillər kollegiyasının üzvü Sevil Hacıyevə ilə övladlarına görə müqavilə bağlayıblar. Sözü gedən vəkil ailədən külli miqdarda pul vəsaiti və onlara məxsus əmlakların şəxsinin adına qeydiyyata alınmasını tələb edib. Hüseynovlar bu tələblə razılaşıb. Azadlığa buraxılan övladının yenidən həbs olunmasından sonra ailə aldadıldığının fərqinə varıb və məsələ ilə bağlı aidiyyatı qurumlara şikayət edib. Onların sözlərinə görə ümumilikdə 800 min manatdan çox vəsaitlərini mənimsəyən Sevil Hacıyev barəsində cinayət işi başladılsa da hələ ki məsuliyyətə cəlb edilməyib. Təfərrüatlar video reportajda. Mən Hüseynov İsmail Qaraoğlu, Tovuzlar onun sahib yarış uşaqsın sədri. Yani mən iş adam olacağım. Mən demeli problemim bir tane heyvandarı kompleksim vardı. Respublikada en güzel kompleks. Oraya memurların göz düştü. Orada iki oğlum birden tutturdular. Oğlumun biri şimdi azad oldu, biri hala hapisteydi. Vekil tuttum. Ondan olan dört ömrüler vekil bürodan. Hacı ve Sevil Bala Sultan kızı. Neyin adı o vekil size? Bir danışın. O vekil bana dedi ki, İsmail Bey'im, sen yakışa olansan, sen Ulu Önder'in 500 bin kreditini alandım sen. Bir mantığını da kaçtama. Sen emraklarını kesirmeyin adıma. Aha. İran Milli Bancı'ndan ben sana kredi alacağım oradan. Sonra öğrendim ki yalan değil. Esas bunun məqsədi buymuş ki, mən əmlakçının adına keçirəm. Sonra başladı bir-bir satmağa. Gəncə Asan xidmətdə mənim heyvandarı kompleksimi 145 günə satdı, pulu öz kartını yüklətdi, apardı. Mən bu haqda əvvəlcə birinci Binəqədi rayon prokuraturasına mən oraya verdim, mənə çağırdılar. Dedi, araştırdık. Emelde cinayet terkibi yoktu, hitam edildik vekili. Kaçtım bir de yazdım. Sağ olsun Resiko Prokurorluğu. Bu işi tezden bir de gönderdi. Nesim Rayı Prokurorluğu'na. Orada da birinci defa araştırdılar, cinayet terkibi tapmadılar. Bir de yazdım Resiko Prokurorluğu'na. Sonra bir de dediler ki, iş tezden tezden. Şimdi ayrı müstentika verdi. Üçüncü müstentikte cinayet çalıştılar bunun hakkında. Karıp saçandan sonra. Vekil büro da vekille sağ olsun anar müellime. Benim sesimi ses verdi bu delatuzu vekillikten. Azad dilediler. İnzibatı mehkeme bunu İnzibatı mehkeme bunu vekillikten ömür yazdı dilerdi. O vaxta böyük yazılarım varmışım. Ben de bu da adam. İndi gelmişim buraya ki resmi prokurorluğuna, çay prokurorluğuna kadar kalın. İş 8 adı, korupsiya adı. Gelir gelir benim bağlı maşınlarımla, kalınvagenle, ne bileyim, öbür maşınlarımla. Bunu ancak benim oğlum hepsi olduğunda cami 35 binle kömürlükte tutulan getirir hepsine. Kimdi bu? Bunun dalda duran kimdi? Ben at çevirmek istemiyorum. Dergi malumatım yok. Diyorlar ki başbakanlık adamı var bunun. Benim haradasa benim bu pullarımı değiller. Ben gene değilim. Gene benim pullarımı verip beni susturur. Ancak yakın adamlar bana diyor ki değil ki ölse doğru bir maat vermeyeceğim. Bütün senin pulların hamısını karşılayacağım vermeyeceğim. Ancak ben de kanun halinliğine anlam. Ben devletime güvenmem. Umumilikte ne kadar zarar vurur size? Umumilikte 850 bin. Manat. Ben bağlı kentte, hele bulan zelal yoktu kadınım sen. Benim size değil de çok sözü var. Hele birinci defa bir işten kurtara. Benim Bakı'da Ahmet'e ev almıştım. Evimi de burada batırdılar. Kesirmiştim hakkıma. Evet. Niye kesirdin? Sebep neydi? İran Milli Bankı'na bana kesir dedi, o ağabeyi çok ağır kredi götürecek. Allah'tı beni, çekirsin zaten geldi oraya. O çeken dedi, ben İran Milli Bankı'na gelmişim.
Abulbari Gözel'in oğluyum. Adı Mehmet'ti. Abulbari Gözel de benimle daim Safiyeler'in cilasında bir yerde oturmuş. Oğlunu tanımıram. Gelirim Karıpsiye. Karıpsiye'nin mahveli var. Yani, o. Şeriyem elim yanına. Der ki, narahat olma. Yakşı olacak. Derim ne yakşı olacak? Bu kimli arat? Nedir bu? O geçsin. Kürekanda yatsın, oradan gelsin. Benim oğlumu kalımacın maçında elini aynadan çıkardır. Kumarlara. Gelir Karıpsiye'ye kalitesi 5 dakika sonra gelir. Diyelim ya ben bilmiyorum ay kardeş, bilmiyorum. Ya memurumu benim. Diyelim ki her bir memur vatandaşın yanında olmalı. Hiç kimse de benim yanımda değil. Görmüyorum ben onu, görmüyorum. Ben böyle asma taktık kızı. Yani ben ancak işim rəkinləndir, mənim kimlə işim olasıdır. Bu evimizi obyekt adına keçirdiği vaxtı nə tər keçirdi? Bir il iki ay oğlum məhkumla zaksa girdi. Məhkum bir il iki aydan ərzində bu bizə vəkillik yox, sən demək studiya işləyirmiş. Nə danışmışıq, nə eləmişik, nə iş görmüşük, hamısını yazıb. Məsələn, oğlumun məhkumun ailəsi nə tərdaqdı? Şəkillər göndərməklə, böyük gəlinimə. Şəkillər göndərməklə, səs göndərməklə ailəni məhv elədi, dağıtdı. Bu üç ailəni dağıtdı. Sevgisini də bilməmişəm, o zaksı belə kəsirdi ki, sizin yaşınız çoxdur, bank isə pul buraxa bilməz, 65 yaşdan yuxarıdır. Mən, oğlum da məhkumdur, belə eləyir. Onda mən zaksa girim, obyektlər keçirsin, mənim bağışlama eləsin mənim adıma. Bizim də ağlımız kəsdi ki, nə qərə bilər. Bağışlamadan sonra, bax bu çıxarışlar deyirsən, adındadır. Bir dəqiqə adındadır, Bala Sultan qızı. Onun? Bəli, evi də adına keçirdi, obyekti də. Obyektdə böyük heyvanlar kompleksidir. Dedi ki, ikisinə keçirəcək, İran İslam Bankı ilə kredit çəkəcəm, 5 dənə də satmayın. Bizə o qədər yaxın göstərdi özünü. İndi pul, pulu götürüb nə qaracaqdınız? Pulu götürüb. Nə edəcəksiniz pulu götürüb? Pulu götürüb ziyan çəkəni ziyanını verəndən sonra, ərzələrini alandan sonra onu orada saxlamağın nə mənası var idi? İlini indiribsə 4 ilə, 5 ilə çıxarda bilərdik. Dövlətim var, dövlətçiliyim var, qanun var. Qurban olun prezidentimə. Nətər 44 gündə o boyda ermənini məhv elədi. Bu bir dənə Cəladuzun əlində qalmışıq biz. Düz bir ildir korrupsiya diş gedir. O qanun işi çıxardı, o notarial qaydanı çıxardı. Gedir ləğv elətmiş şey göstəririk müstəntiqə. Müstəntiq də yazıq məhəddəl qalıb. O qədər işi qanunla aparıb kökündən bizə rast gələn gündən yaza-yaza. Ondan sonra konkret notarial qaydalarda sənədləşdiribdir. Bax bu bunun pul qaymaları, göndərdiyim pul qaymaları. Bax bu eşələmirəm ki, vaxtını almayın. Göndərirdi ki, İman Nağıyevlə danışmışam, apellyasiya məhkəməsində onu azad edəcəm. Oğlumun türmədə pul verib məhkumun Nofəl müəllim ləğv eləyir qərarı ki, sən nəfər ərarvad olursan, pul verib borca yazırsan. Onu ləğv elədi. Ondan sonra bax burada gedin Natarovsa həmin ərzələri ləğv elətmişik. Bunun hamısını demək qoşa-qoşa, düzə-düzə gətirib bizim başımıza oynaşır. Bax bunun zaks kağızı, bu boşanması. Bir il iki ay bu kişinin qızı ərdə olubdu. Bir il iki ay ərzində bütün işlərini bitirib. Ondan sonra bana nalayaq sözlər yazdı. Bunu heç bir məhkəməyə vermiyorum. Bizi 23 tane məhkəməyə dağıtır. Hələ ayın 5-nə yenə məhkəməyə getməliyik gəncəyə. Biz bu sözlər yazır bana. Ondan sonra inzibati məhkəmədə bax qərar Şəhərlər xanım sağ olsun obyektiv iş apardı. Şəhərlər xanım bunu ləğv elədi. Bir daha o hüquq işlərdə işləyə bilməz. Anar müəllimi sağ olsun, ömrü uzun olsun, onu tur dağ olsun. Anar müəllim məsələn vəkillikdən azad elədi. Bu deyil, korrupsiyada cinayət işi qalxıbdır. İşlər burada. Nəsimi rayonda Həsən Hənifəyev cinayət işi qaldırıbdır. Bu qədər işlərin qabağında bu bir ildir istintaqı gedir. Bunu deyirəm, kürdəxanaya salın, oradan gəlsin, getsin. Heç olmasa o verdiyimizin rayonda maşınlarımızı, 65 hektar torpaq, bax o torpaq puludur, bax o qayırmələr. Bu sizdən pul istəyir burada, bu SMS-də? Hə, pul, siz mənə borçlusunuz deyir, siz mənə borçlusunuz. Mənə pis nə Madubayda gəzən, nə bilmən, mənim, öz adını, mənim 70 yaşında mənim təhdir edir. Demək, bizi nə başın ağrıdım, nə sizə əziyyət verin, vaxtını alın, 3 dənə ailəni məhv elədim. 3 ailəni məhv elədi, ki, oğlumun ailəsini, bir də bizim ailəni, bax, o kişi də şikəst elədi, qoydurdu, insult elədi. Onun evində, baldızımın evində qalırdı.
İndi də onun elə qohum evində, qohum evində. Kirayədir. Müraciətiniz kimədir? Müraciətim baş prokurora, cənab baş prokurora, prezidentimə, xanıma, birinci xanıma. Amanın bir gündür, göstəriş versin, bizə köməkli eləsin. Bir sahibkarı, neçə ilin sahibkarını yerlə yetkin elədi. Qeyd edək ki, məsələ ilə bağlı mövqə almaq üçün Sevil Hacıyeva ilə telefon bağlantısı yaratdıq. O isə öz növbəsində bizimlə yaxın zamanda əlaqə saxlayacağını bildirsə də, növbəti zənglərimizə cavab vermədi.